Səgurlar olsun. Nəhəng gündəlik bilgi paylaşımını izləyirsiz. Əvvəlcə yenilikçi başlıqlarını təqdim edirik. Ermənistan tərəfi Laçın dəhlizinə alternativ yolun layihələndirildiyini açıqlayıb. Bu gün Azərbaycan əlifbası və Azərbaycan dili günüdür. İndi isə daha ətraflı. Laçında yeni proses başlayır. Görəsən ermənlər bu dəfə dədlərinə əməl edəcəklər? Üçtərəfli bəyanatın müddəaları ermənlər tərəfindən hələ də icra olunmur. Məsələn, Laçın dəhlizinə alternativ yolun şəkilməsi ilə bağlı üzərinə öhdəlik götürən Ermənistan hökuməti təxminən 2 il sonra, yəni bu günlərdə yolun layihələndirildiyini açıqlayır. Halbuki 10 Noyabr bəyanatının 6-cı bəndinə uyğun olaraq Laçın dəhlizinə alternativ yol 3 il ərzində inşa edilməli. Bundan sonra şəhərin mərkəzdə Azərbaycanın nəzarətinə keçməli idi. Yaranmış mənzərə onu deməyə əsas verir ki, Paşinyan hökuməti var yüzü ilə çalışır ki, prosesi yubaçsın. Son günlər bölgədə artan təxribatlar. Ha belə sürüşmələrin, erməni silahlarının qanunsuz hərəkətlərinin gözləyici ası. Bu fikri daha da gücləndirir. Ermənistanın bu gün alternativ yolu tikintisindən bağlı yumuşaq desək vaxt öldürməsi bu onu göstərir ki, deməli kimlər isə təhrikinə gəlirlər Ermənistanda. Ona görə də hesab edirəm ki, Azərbaycanın burada etməli olan ən əhəmiyyətli məsələ bizim 3 ilin tamamında Zəngəzur dəhlizini bağlayacağımızla bağlı artıq rəsmi məlumat verməyimiz, yəni bəyanat verməyimiz ki, yəni bilsinlər ki, 3 ilin tamamında artık bu yol bağlanacak ve bu yolun tam şəkilində nəzarəti bizim əlimizə keçəcək. Üstəlik də Laçında olan Ermenilerin köçürmə prosesi gedəcək. Yani hansı ki o yolun üzerine düşüb-gələnə, onların köçürmə prosesi gedəcək. Əgər biz bunu eləyərsə, düşünürəm ki, o zaman artık hem özünü vaxtətici gösteren Rusya tərəfi, hem digər qarşı tərəf Ermənistan əm də digər dövlətlərin də bura məsuliyyət arta bilər ki, gələcəkdə proseslər müharibə həddinə çatmasın və normal sülh şəraitində həll olunsun. Əks tərəfdə isə düşünürəm ki, Ermənistan həmkəti kimi yenə vaxt qazanmağa çalışacaq. Ona dəstək verən qüvvələr, həm Rusiya, həm İran bu məsələdən xüsusən öz maraqları üçün istifadə edib, vaxt uzadıb Azərbaycanın belə deyək, problemi tam həll etmək ə, istəyini yarıtmaqəmə çalışa bilərlər. Ermənlər yağın düşünürlər ki, vaxt uzanarsa yeni şərait yaranar və ortaya fərqli amillər çıxa bilər. İndiki şəraitdə onların maraqlarına cavab verən hər hansısa bir şərt yoxdur. Ekspert Samir Hümmətovun fikrincə, Azərbaycan öz mövqeyində təkidli olmalı və Ermənlərin manevr etməsinə imkan verməməlidir. Bu yolun çəkilib istifadəyə verilməsi bölgədə bütün vəziyyəti dəyişəcəyi üçün mənfur qonşularımızı qorxuya salıb, lakin onlar anlamaldılar ki, qorxduqları gedən prosesləri ləngidə bilməz. Çingiz Qədimli Əlçin Əsəd yeni gündəlik bəcə paylaşma üçün Susayqışlaq kəndində vətəndaşların səyyar qəbulu keçirilib. Qobarayənizra hakimiyyətinin başçısı Yədnəliyev aşağı Atuz kənd inzibati ərazi dairəsinin Susayqışlaq kəndində vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda rayon prokuroru Səfərvəli və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon şöbəsinin rəisi, rayon ağsaqqallar şurasının sədri, rayonun bütün idarə, müəssisə və təşkilatlarının rəhbərləri iştirak ediblər. Mən Fəxri ərazilər üçün istifadə su aqlarının, su kanallarının yenilənməsi və onları Yok be o gücü niye ya şu kusarla danışın da niye azdı o kadar şey yani vücud, avadanlıkları vücud, sıradan çıkıyor cemaatin. Nezaret tutun ki İndi onlar şəhər kənd böyüyür, cəvanlar ailə qurur. Bunlar insanlar çoxalır axı. Bu, bu baxımdan həmişə perspektivlə transformasiya. Səyyar qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədilə rayon icra hakimiyyətinin başçısı Ziyadən Əliyev tərəfindən aidiyyətli şəxslərə yerindəcə lazımi tapşırıqlar verilmişdir. Vilayət Əkbər Çingiz qadimli elçinəsət yeni gündəlik bilgi paylaşımı üçün. Əməmli lider Heydər Əliyevin 2001-ci il 9 avqust tarixli fərmanı əsasən hər ilin bu günü Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd edilir. Dil hər bir xalqın tarixi keşmişi, bu gününü və gələcəyini yaşadan, onun milli mənliyini təsdiq edən böyük varlıqdır. Bu gün ana dili Azərbaycan dilində 50 milyondan artıq adam danışır. 50 milyondan çox insanı birləşdirən bu vasitə bir çox xüsusiyyətləri ilə digər dillərdən seçilməyi bacarır. Sovet dövründə yaranmış əngellərə baxmayaraq sarsılmaz təməllərə olan Azərbaycan dili mövcudluğunu qoruya bilib. Hazırda dünyanın 90-a yaxın ölkəsində bu dildə danışan insanlar var. Ümum milli lider Heydər Əliyevin 2001-ci il 9 Avqust tarixli fərmanına əsasən bu gün Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi təsis edilib. Ulu öndər həmin fərmanda latın qrafikadan Azərbaycan əlifbasına keçidin bütövlükdə təmin edildiyini və yeni əlifbadan istifadənin müstəqil Azərbaycanın ictimai-siyasi həyatında, yazı mədəniyyətimizin tarixində mühüm hadisə olduğunu nəzərə alaraq imzalayıb. Şübhəsiz ki, bu addım Heydər Əliyevin dilimizə, халqımıza olan sevgisinin bariz nümunəsidir tarixi amil var. Azərbaycançılıq. Özümüzün adımız var, Azərbaycan. Özümüzün dilimiz var, Azərbaycan dili. Və çox da gözəl dilimiz bu. Çox zəngin dilimiz bu. Çox belə ləzzətli dilimiz bu. Mənim üçün Azərbaycan dili hər şeydən əzizdir. Millətin milliliyini saxlayan onun dilidir. Bütün maneələrə və çətinliklərə baxmayaraq, ana dilimizi qorumaq üçün böyük addımlar atan ümummilli liderin siyasi xəttini Prezident İlham Əliyev inamla davam etdirir. Dövlət başçısının 2004-cü il yanvarın 12-sində imzaladığı Azərbaycan dilində latın qrafikası ilə kütləvi nəşrlərin həyata keçirilməsi haqqında sərəncamı ilə hər illə latın qrafikalı Azərbaycan əlifbası ilə çap olunacaq əsərlərin siyasəti hazırlanır. AzƏməşən məscudun təzəncə cənab İlham Əliyevin xüsusi ilə dünya azərbaycanlıları ilə, sülhdaşlarımızla 60-da keçindən getmişdək itki, əlbəttə ki, hamımızın xatirində və məqub ələ ilinə boyu, əsrlər boyu yaddaşlarda qalacaq. Ə, Azərbaycan dilinin xaricdə yaşayan ailələrdə böyüyən uşaqlar arasında körpələr arasında qorunması üçün, inkişafı üçün lazım olan bütün vasitələrdən istifadə etmək üçün səbətə təkliflər ilə bildirən, ə, öz lazimi göstərişlərini verən ölkə başçısı qeyd etdi ki, ə, bazar məktəbləri, həftə sonu məktəbləri Azərbaycan dilinin tədrisi ilə bağlı bütün məsələlər nəzərə alınmaqla ə, çox qədər genişliyə əhatə olunmalıdır və bu bir mənalı onurag Azərbaycan dilinin beynəlxalq aləmdə nüfuzunun genişlənməsinə bizə bir təklifinə zəmin yaradan ən əhəmiyyətli məsələ kimi hamımız üçün böyük əhəmiyyət daşıyır və hər birimiz bunun üçün çalışmalıyıq. Dilimizi yaşatmaq özümüzü yaşatmaqdır. Unutmayaq ki, dilimiz dünənimizdən bu günümüzə salınan əbədi körpüdür. Ülviya Kamran Şingiz qədimli yenilik gündəlik bilgi paylaşımı üçün Azərbaycanın milli mənəvi dəyərlərinin təbliqi, yaylaq və əlåt mədəniyyətinin yaşadılması və beynəlxalq miqyasda tanıdılması məqsədilə 29-31 iyulda keçirilən 2-ci Milli Yaylaq Festivalı başa çatdı. Festival strətləri 3 gün ərzində xarici ölkələrdən dəvət olunmuş etnik musiqi qruplarının ifaları, yerli kollektivlərin çıxışları, aşıq deyişməsi, milli rəqsə, xalq mahnıları, Azərbaycanda yaşayan azsaylı xalqların mədəniyyət nümunələri, səhnəciklər və teatrall kompozisiyalar, qədim xalq oyunları, sənətkarlığ məhsulları və milli geyim nümunələri ilə tanış oluqlar. Yaylaq festivalı məncə vacib tədbirlərdən biridir. Həm soykök olaraq, etnik olaraq bizim özümüzü tanımamızda vacib bir rolu var. Məncə her il keçirilmelidir. Hətta buna oxşar başqa formatda da tədbirlər keçirilməlidir ki, biz öz soykökümüzü tanıyaq. İş dəfədir iştirak edirəm və xoş təsirlərlə ayrılıram. Çünki bilirsiz, bizim Azərbaycanımıza belə bayramlar yaraşır, belə festivallar yara yaraşır və biz bu gün böyük qürurla, fəxrətlə bu bayramları, bu festivalları qeyd edirik. Təbii ki, əvvəllər bu festivalları qeyd edəndə, bu bayramları qeyd edəndə bir nisciilik idi. Şuşa, Laçın, Kəlbəcər nişçiliyi vardı, amma artıq elə deyil. Bu gün artıq biz qürurla e, bu bayramları, festivalları qeyd eləyirik və mən arzu edirəm ki, e, elimizdə, obamızda e, belə toy, bayramlı, bir satlı günlər daha çox olsun. İkinci Milli Yaylaq Festivalı Cavadxan Tarix və Mədəniyyət Fondunun və cap.az fərqli Turizm MMC-nin təşəbbüsü, Mədəniyyət Nazirliyi, KİS və Orta Biznesin İnkişaf Agentliyi, Gənclər və İdman Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi, Dövlət Turizm Agentliyi, Dövlət Məşğulluq Agentliyi, Gəncə Şəhər İcra Hakimiyyəti, Göygöl Rayon İcra Hakimiyyəti, Türk Əməkdaşlıq və Koordinasiya Agentliyi, Dünya Etnidman Konfederasiyası və digər dövlət və özəl qurumların tərəfdaşlığı və dəstəyi ilə keçirilib çi əsr 3 əsr yaşı var bu sənətin. Mən bunu inkişaf elətdim, bərpə elətdim. Bu sənətlə də, bu sənətlə də əlaqədar mən neçə tələbələrim var. İndi bu sənət o qədər e, belə ağır sənətdir ki, zəhmətçildir. İndiki cavandan bunu alır, səmən. Amma mükəmməl mən bilirəm ki, mənim nəvəm, nəvəm 23 yaşlıdır, bu sənəti təmiz bənilibçiyibdir. Ona görə də mən elə bununla da əlaqədar özümü xoşbaxt hiss edirəm ki, mən Örsəmdə biləciklərdən bu səfərinə keçəbətəcək. Hazırladılar ki, 1-ci Milli Ayıla Festivalı 2019-cu il iyul 26-28-də Gədəbəyən Düzyurt Miskinli Aylağında keçirilir. İlk festivala 3 gün ərzində 50 minlərdən artıq ziyarətçi 16 ölkədən 100-dən çox iştirakçı qatılmışdı. Eltant törəçi sahib Məmmədli Cingiz Qadimli elçinəsət yerli gündəliyi bilgi paylaşımı üçün Elə sənətlər var ki, illər keçdikcə tarixə dönüşür və unudulur. Elə əməkdaşlarımızın da hazırladığı sujetdəki saxsazlıq sənəti kimi. Bir çaq digərinin yerinə aldıqca, çağdaşlaşan və yenilənən dünyada qədim gəlnəklərin bu çağdaşlaşmanın kölgəsində qalaraq sıradan çıxması və unutulması üzücüdür. Unudulan gəlnəklərlə bərabər isə bəzi sənətlər də artıq tarixə olmaqdadır. Saxsazlıq sənəti kimi. Eşdəndəki Quba kimi elmin, sənətin inkişaf etdiyi bir rayonda yalnız bir saz saz var, inanmadıq. Bunu bir də Quba sakinlərindən soruşmaq istədik. Qubada deyəndə ki, vallahi şimal bölgəsində bir dənə bir dənə Nazim ustası. Vallahi biz də bayaqdan axtarırdıq. Buranı təsdiqlədilər. Bilə burada var. Ona gör, gəldi görə gəldiyəm. Səraflarınız üçün. Yəni başqa tanımıram. Gəlmə. Quba sakinlərinin də dediyi kimi, həmin o yeganə saz saz isə ömrünün 43 ilini bu şəhərə sədən Nazim Zəkiyevdir. Nazim bəy danışmağı sevmir. Danışmaq yerinə bütün diqqətini işə ayırmağa üstünlük verir. Biz də onun işini bu qədər sevdiyini bildiyimizdən diqqətini işdən ayırmadan danışmaq istədik. Nazim Zəkiyevlə danışanda bir də əmin olduq ki, rayonun yeganə saz sazı olan Nazim bəy üçün vaxtı və çağı nə qədər əhəmilidir. Nəcə başladız? Siz kimdən öyrəndiniz sağ olsun? Bakıda görmüşəm mən. Məktəbə qısalmışam. Başqa məktəbə də gedə bilərdiniz, amma sağ, -sağ, -sağ olsun. Seçim. E, bu seçimi də. Heç boşdan beləsiniz vaxtar olun. İşin yox. Bəzən ciletlərin də qoyar. Əvvəllər xaki saxtalar olardı. İndi isə daha çox daşlanmış olan saxtalar. Üstünlükləri Vay, içində də yaxşılıq yaxşı, yaxşı var da. Dərsində də yaxşıdır. Mexaniki cəhətdə də yaxşılıq var. Baxısanız. Əgər səs salsanız, <Sessizlik> mən çəkə <Sessizlik> bilmərəm. Xeyr, eşid. Nazim bəy deyir ki, işin çətinliyi və bu sənəti öyrənməyin çox zaman alması, heç kim də bu sənəti öyrənməyə maraq qoyatmır. <Sessizlik> Niyə siz söz salsaz, kim olar? Səsiniz. Heç gəlib sizdən sazsaqlığı öyrənmək istəyən yoxdur baş çox lazımdır yəni. 2-5 dəqiqə vaxt lazım eləsimə. Nazim Zəkiyev hazırda Quba rayonunda növündən aslı olmadan bütün saatları yenidən döyündürən, yaşama davam etməsini təmin edən yeganə insandır. Bir saati yenidən yaşama qaytaran saatsız o saat sahibindən gördüyü işin qarşılığı isə pul istəmir, istəyə bilmir. Çünki Nazim Zəkiyev üçün zaman çox qiymətlidir. Demək ki, gördüyü işə ayırdığı zaman da dəyərlidir dər verdiklərininə isə qiymət verə bilmir. Yaşama qaytardığı hər saat qiymətsizdir. Buna görə də gördüyü işə görənə nə qədər pul verəcəklərini saat sahiblərinin ixtiyarına buraxır. Beləcə Qubalı Nazim Zəkiyev kiçik əmlakxanasından içəri daxil olanları əli boş, saatsız geri qaytarmır. Həkim xəstəyə baxan kimi, yanına gətirilən hər saata baxıb diaqnoz qoyur və o andaca işə başlayır. Əsl sənətə bağlılıq, işini sevmək də bolsun gərək. Nazim Zəkiyev işi ilə yaşayır işini yaşadanlardan da, həm də sevərək. Xanım xaton Vilayət Əkbər Çingiz Qadimli, Qafqaz TV. Məndəyinin Qızı Dağlarından alan Dubrar təbii mineral suyunun istehsalı Türkiyə və Almaniya istehsalı olan abadanlıqlarla həyata keçirilir. 1996-cı ildən Azərbaycanın içməli su sektoruna yeni bir marka daxil oldu. Dubrar. O zamanlar Azərbaycanda Xazar rayonu ərazisində yerləşən Böyük Qafqaz sıra dağlarının cənub-şərq hissəsindən keçən, hündürlüyü 2500 metr olan Dubrar dağının ətəyindən gələn təbii bulaq suyunun özəllikləri barədə çox az adam məlumatlı idi. Amma Dubrar bulağının sorağı elə o zamanlardan Azərbaycanın çox-çox uzaqlara gedib çıxmışdı. Əslində 2 dəfə Dübrər sularını fransızsızlar kəşf edib. Fransa səyyə nazirinə bağlı Səyyar Südədqatlar Mərkəzinin Qafqaziyə də apardığı araşdırmalar hədisəsində Dübrər suyunu inanılmaz insan sağlamlığı üçün minerallarla zəngin olan su kimi demişlər. Və o zaman bu Dübrər dağında Dübrər suvarının istehsal edilib Azərbaycanə dağıtımı edilməkdədir. 2250 metrədən çıxır bu dağın ən işləyirivərsində də bulaq. Ordan keramik borularla sular gəlir fabriki zavoda, orada istehsal edilir idi. Və 2015-ci ildə təkrar bir yenilənməyə getdi. Tamamilə avadanlıqları Almaniya, Türkiyə istehsal olan avadanlıqlarla tam müasir bir zavod səviyyəsinə gətirildi. dəvrarj suyun mineralarla zəngin təbii bulaq suyudur. İstehsal verməmişdən öncə biz zavodumuzda fəaliyyət göstərən laboratoriyada dəvrarj suyunun analizlərini həyata keçiririk. İlk öncə ə, suyun fiziki analizləri aparılır. Fiziki analizlər deyəndə suyun orqanoleptikası, yəni suyun dadı, rəngi, qoxusu yoxlanılır. Daha sonra isə kimyəvi analizlər aparılır. Bu zaman suyun ən əsas göstəricisisi olan pH dəyəri, onun elektrik keçiriciliyi, sərtliyi və digər bir çox parametrlər analiz olunur ki, bu analizlərdən beynəlxalq standartlara uyğun cavab verən Palintest 7100 fotometr cihazında aparılır. Daha sonra isə biz mikrobioloji analizlər aparırıq ki, bu zaman isə mikrobioloji analizlər zamanı suyun bakteriyoloji tərkibi yoxlanılır. Deməli, laboratoriyamızda aparılan analizlərin nəticəsi qənaət bəxş olundandan sonra biz artıq suyu istehsala istehsal olunmaq üçün xəttə buraxırıq. Onu da qeyd etdim ki, su istehsal zamanı bu cür analizlə bir neçə mərhələlərdə keçirilir. Təbiətin özünün mükəmməl düsturu ilə hazırladığı və insan orqanizmi üçün çox faydalı olan bu suyu elə olduğu kimi saf Və təbii mineral zənginliyi ilə insanlara çatdırmaq Dubrar su zavodunun əsas məqsədidir. Yəniləmişi hava haqqında bilgi ilə yekunlaşdırırıq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 2-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişgən, buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Cənub-şərq küləyi əsəcək. Abşeron yarımadasında havanın temperaturu gecə 22-26 dərəcə, gündüz 32-37 dərəcə istilı olacaq. Bakıda gecə 24-26 dərəcə, gündüz 34-36 dərəcə istilı olacaq, proqnozlaşdırılır. Atmosfer təzyiqi 755 minli metr civa sütunu təşkil edəcəyi nisbətüvəd 50-55% olacaq. Azərbaycanın əksər rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənir. Şərq küləyi esəcək. Havanın temperaturu gecə 21-26 dərəcə, gündüz 34-39 dərəcə, dağlarda gecə 8-13 dərəcə, gündüz 21-26 dərəcə isti olacaq. Belə Yeniləyə biləcəyiniz bu saatda çatdıracağı bilgiler bunlardır. Növbəti buraxılışlarımızda görüşmək ümidi ilə, hələlik.